Salam dəyərli izləyicilərim, mətbəximə xoş gəlmisiniz. Qış mövsümündəyik və mövsümə uyğun çox gözəl bir desert hazırlamışam. Osmanlı mətbəxinə aiddir bu desert. Ayva tatlısı adlanır, yəni heyva deserti. Xüsusilə ağır şirniyyatları sevməyən və istifadə edə bilməyən izləyicilərim üçün bölüşürəm. Yüngüldür və eyni zamanda da xeyirlidir. Çünki meyvədəndir, heyvanın özünün xeyrini, faydasını saymaqla bitməz. Hazırlanmasına keçək. 2 ədəd heyva götürürəm üzərini, yaxşı-yaxşı yuyuram. Su götürürəm bir qabda içərisinə yarım limon suyunu sıxıram və heyvaların qabığını təmizləyirəm. Həmin qabıqları atmırıq. Heyvaları bişirəcəyimiz tavaya ən altdan düzürük. Çünki bu qabıqlar desertimizə xüsusi ətir verəcək. Ona görə də dəyərləndiririk. Heyvalarımızı kisəyə ayırırıq. Əlavə hissələrini çıxardırıq və ortasındakı dumunu da çıxardırıq. Və limonlu suyun içərisinə qoyuruq ki, qaralmasın. Həmin dumları atmırıq, təmizləyirik və istifadə edəcək. Çünki desertimizə xüsusi həlimliyi məhz bu dumlar verəcək. Digər heyvamızı da təmizləyirik. Bizə demək mixək gərəkəcək, çubuqda açın və heyva tumları. Desertimiz üçün heyvaları tavaya düzürük, həmin qabıqların üzərindən. Hər birinin ortasına tumlardan əlavə edirik. Mixək əlavə edirik, hərəsində 2-3 ədəd. Və darçın çubuğu da ortasına yerləşdiririk. Hər bir heyvanın üzərinə yarım stəkan şəkər tozu əlavə edirik və ümumən tavaya 3 stəkan su əlavə edirik. Ocağa qoyuruq, qapağını örtürük və orta ateşdə qaynamağa qoyuruq. Və bir balaca qaynatdıqdan sonra ocağın xodunu vama indiririk ki, birdən-birə suyu çəkilməsin, yəni bişmədən, heyvalar bişmədən suyu çəkilməsin. Hər dəfə də demək ki, suyundan bir qədər üzərinə əlavə edirik ki, quru da qalıb qalmasın meyvələrimiz və gözəl bir şəkildə bişsin. Gördüyünüz kimi artıq rəngin dəyişib və həmçinin də həlim salıb suyu. Bu həddə olanda, yəni suyu bu həddə olanda, damcı-damcı axanda və qatılaşanda heyvalarımız hazırdır və eyni zamanda da çəngəllə yoxlayırıq, batırsa, demək, meyvələrimiz bişib. Çox ləzzətli olur və eyni zamanda da faydalı olur, çünki bilirsiniz, heyvanın faydaları sadalamaqla bitməz. Qış aylarında da xüsusilə xeyirlidir bu meyvə. Sizlər də hazırlayın, nuş edin. Mən tez-tez hazırlayıram və çox bəyənirəm. Serviz edən zaman meyvə və ətrafına bu cür öz suyundan, həlim salmış suyundan şərbətini əlavə edirik və eyni zamanda da üzərinə qaymaqla serviz edirik. Qaymaqla birlikdə çox ləzzətli olur. Bildiyimiz kilo ilə və ya fərqi yoxdur, paket şəklində satılan qaymaqlardan istifadə edə bilərsiniz. Belə, videomu bəyəndinizsə, like düyməsinə basın, kanalıma hələ də abunə deyilsinizsə, abunə olun, videolarımı izləyərək, paylaşaraq kanalıma dəstək olun. Rəbbim hər birinizin ocağına bol ruzu bərəkət bəxş etsin. Can sağlığı diləyirəm hər birinizə. Hələlik, yeni-yeni videolarımda görüşmək ümidi ilə salamat qalın.